Hər vaxtınız xeyir olsun inşallah. Hörmətli izləyicilərimiz, bugün sizə əlim yanında satılan həyətimizi təqdim edirəm. Əvvəlcə onu qeyd edim ki, evin sənədi evin və torpağın kupçasıdır. Qiyməti isə cəmi 57.000 manatdır. Evimiz yerləşir Məhəmmədli dairəsinin yaxınlığında. Magistral yola təxminən 400 metr məsafədə. 2,5 sotdadır. Yerdən də 7 daş hündürlükdə tikilib. Bu evimizin həyətidir. Həyəti tam et daşla döşənilib. Boş torpaq sahəsində saxlanılıb. Evin altının betonu verilib. Üstünün kəməri vurulub. Dörd tərəfi də qoşa daşla tikilib. Ev 3 otaqlıdır. Ümumi sahəsi 110 kvadrat metrdir. Qazı, suyu, işığı daimi fasiləsizdir. Qiyməti bir daha qeyd edirəm. Cəmi 57.000 manat. Çox təcili satılır. Bu evimizin dəhliz hissəsidir. Bu evin mətbəxi. Burada isə yerləşir yataq otağı. Kombi xəttləri çəkilib. Bu evin qonaq otağıdır. Polu laminatlı evin. Yenicə təmirdən çıxıb, sadəcə pula ehtiyacı olduğuna görə təcili bu qiymətə verilir. Alıcıya da endirim ev sahibi tərəfindən olunacaq. Bu da sonuncu yataq otağı. Əlavə məlumat üçün zəng edərək məlumat ala bilərsiniz. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Göz haqqınızı halal edin.